Edirik. Türkiyənin Asistal Alüminium şirkəti Bakıda yeni şourumunun açılışını edib. Türkiyənin aparıcı alüminium istehsalçılarından biri olan Asistal Alüminium Bakıda yeni şourumunun rəsmi açılışını həyata keçirdi. Yeni məkan şirkətin innovativ qapı və pəncərə sistemləri profillərini yerində təqdim etmək, yerli müştərilərə daha yaxın olmaq, keyfiyyətli məhsulları birbaşa təqdim etmək imkanı yaradır. Açılış mərasimində Azərbaycanın tikinti və memarlıq sahələrinin nümayəndələri, iş adamları, media təmsilçiləri və Asistal şirkətinin rəhbərliyi iştirak edib. Kardeş Azerbaycan'da buradaki dostlarımız, arkadaşlarımızla birlikte Azerbaycan halkına daha kaliteli hizmet verebilmek için böyle bir showroom yapmayı hep beraber uygun gördük. Burada kaliteyi, kalite anlayışını ön planda tuttuk. Hem üst segmentte yüksek kalite, daha uygun şekilde statü yüksek olan ürünleri ön planda tuttuk. Azərbaycandakı yeni mərkəz həmçinin distributorlarla əməkdaşlıq və yerli layihələrin dəstəklənməsi baxımından da əhəmiyyətli rol oynayacaq. Addımınız Asistal olsun. Abşeron